Birinci Qarabağ müharibəsi illərində uşaqdan böyüyə hamının əzbər bildiyi bir marş var idi. Marş, vətən məni yetişdirib bu ellərə yolladı misrası ilə başlayırdı. İllər sonra bu misranın, o marşın və vətən haqqında yazılan bütün marşların sanki cümlə və cümlə misra və misra həyata keçdiyinin şahidi olduq. Vətən yetişdirdi, vətən torpağında yetişdi oğullar, vətən uğrunda. Düşməni darmadağın etmək üçün cəbhəyə atdılar onlar özlərini. Hər qarışı uğrunda, hər kvadrat millimetri uğrunda heç yorulmadan, usanmadan, nə yorulmaq, əgər həyatını belə düşünmədən oğullar vətəni müdafiəyə qalxdılarsa, vətəni hər şeydən əziz və hər şeydən müqəddəs sandılarsa, demək ki, bugün bu vətənin zəfərində onların adı çəkilməlidir. Bugün bu vətənin yetişdirdiyi qəhrəmanlardan danışılmalıdır. O qəhrəmanlar bizdən sonra gələcək bütün nəsillər üçün bir örnək, bir həyat məktəbi, bir kişilik məktəbi kimi həm tədris olunmalıdır, həm də təlqin olunmalıdır. Hər vaxtınız xeyr olsun, siz Xəzərə baxırsınız. Vaxtı gəldi efirdədir. Bugün də vaxtı gəlib ki, vətənin yetişdirdiyi qəhrəmanlardan və qəhrəmanların yazdığı dastanlardan danışaq. Biz hal-hazırda pavilyonumuzdayıq, Xəzərin, Doğma Xəzərimizin studiyasındayıq, amma Cəmşid Naxçıvanski adına hərbi məktəbdə, hərbi liseydə bizi gözləyən, bizə musiqi ilə əhval-ruhiyyə ötürməyə hazır olan dəyərli həmkarım Tural Əsədov və onun dəvət etdiyi müğənnilərimiz var. Mən həm Turalı, həm musiqili qonaqlarımızı, həm də onların qarşısında çıxış etdiyi Azərbaycanın gənc gələcək hərbiçilərinin hər birini ürəkdən salamlayıram. Təşəkkür etmək istəyirəm ki, bugün də bizi yalnız buraxmamışsınız. Tural, buyurun. Təşəkkür edirəm, Leyla. Çox sağ ol. Biz də artıq vərdiş elədiyimiz Cəmşid Naxçıvanski adına hərbi liseyin səhnəsindəyik. Bizim kursantlarımız burada əyləşiblər. Fürsətdən istifadə edib təşəkkür eləmək istəyirəm. Həm bizim burada əyləşən qardaşlarımıza, gələcəyimizin zabitlərinə, həm Cəmşid Naxçıvanski adına hərbi liseyin rəhbərliyinə bu fürsətə görə. Və bir məqama toxunmaq istəyirəm ki, bizim həyatımız iki hissəyə bölünüb. İşğal dövrü və həsrət dövrü və ondan sonra azadlıq. Ərazi bütövlüyümüzün bərpası və şirinlik. Bu məqamdan sonra, bu zəfərdən sonra hər şey dəyişdi. Öyrəşdiyimiz mahnıların mənası da dəyişdi. Və elə bu mahnıların silsiləsindən olan növbəti ifaçımızı bura dəvət eləmək istəyirəm ki, bizim üçün öz ifası ilə tamam fərqli bir hava yaratsın. Respublikamızın əməkdar artisti Akşın Abdullayevı dəvət eləmək istəyirəm səhniyə. Sizin alqışlarınızla, dostlar. Təşəkkür edirəm, xoş gördük. Tural bəy və mən də çox məmnunam ki, bu gözəl bizim vətənimizin keşiyində dayanan insanların qarşısında bu günləri gözəl bir mahnılar ifa edəcəyəm və təşəkkür edirəm dəvətiniz üçün təbii ki. Bizim üçün çox xoşdur, həm bizim kursantlarımız, həm bizə baxan tamaşaçılarımız, həm studiyada əyləşən qonaqlarımız və Leyla olmaq şərti ilə biz sənin mahnılarını dinləməyə hazırıq. Odur ki, bu alqışlarla başlayaq. Böyük məmniyyətlə ruhum Qarabağdadır. Buyur. Xoşbəxtəm ki, vətən üçün can vermişəm Sil göz yaşlarımı, məni dinlə Mən şəhidəm, məni öldürməz güllə Ağlama, mənim üçün sən Xoşbəxtəm ki, vətən üçün can vermişəm Sil göz yaşlarını, məni dinlə Mən şəhidəm, məni öldürməz Keşiyində dayanır Mən ölməmişəm Ruhum Qarabağda Dolanır, dolanır Cismim torpa
Ucaldım Tanrım beni zirvelere. Ben ölmemişem, ruhum Karabağ'da dolanır dolanır. Cismim torpağda da olsa ruhum vatanı keşiğinde dayanır. Ben ölmemişem. Ağlama mənim üçün sən, xoşbəxtəm ki vətən üçün can vermişəm mən. Sil göz yaşlarını məni dinlə, mən şəhidəm, məni öldürməz güllə. Mən ölməmişəm, ruhum Qarabağda dolanır, dolanır. Cismim torpaqda da olsa, ruhum vətənimin keşiyində dayanır. Həqiqətən də birlişə bu ruhla başlamaq üçün musiqiyə çox böyük ehtiyacımız olur və bu ehtiyacımızı təmin etdiyi üçün həm Turala, həm də bir daha dəyərli qonaqlarımıza minnətdaram. Biz irəliyən dəqiqələrdə mütləq yenə bağlanacağıq, mütləq yenə də bizim o gələcək zabitlərimizi, gələcək hərbiçilərimizi görmək üçün Cəmşid Naxçıvanski adına hərbi litsaya bir virtual səyahət eləyəcəyik. Hələliksə, mən böyük məmnuniyyətlə Azərbaycan bayrağı uğrunda, Azərbaycanın ərazi bütövlüyü uğrunda, bizim vətənimizin düşmən tapdağından xilas olması uğrunda dayanmadan vuruşan, etdiklərini qəhrəmanlıq, igidlik və əlahiddə bir göstərici hesab etməyən, vətən çağırdısa bütün digər məsələlər əhəmiyyətsiz deyib cəbhəyə, döyüşə qatılan qonaqlarımızı sizə təqdim eləmək istəyirəm. Tam vaxtıdır ki, onların həyat hekayələrini həm biz dinləyək, həm də siz əziz izləyicilərimiz, həm özünüz, həm yaxınlığınızda olan ailə üzvləriniz, dostlarınız, ələl xüsus əgər uşaqlar varsa, Azərbaycanın gələcəyi olacaq, balaca dostlarımız varsa, onların hər birini dəvət edin. Çünki indi işləyəcəklərimiz nə dərslikdə deyil, nə də hər hansı bir dastan deyil, müasir Azərbaycanın qəhrəmanlıq əhvalatları və qəhrəmanlıq məktəbidir. Qonaqlarımızdan biri Qarabağ qazisi, Qarabağ müharibəsi qazisi Füzuli, Cəbrayıl, Qubadlı, Hadrut, Xocavənd, Şuşa istiqamətində vuruşan, Füzulinin, Cəbrayılın, Qubadlının, Xocavəndin və Şuşanın azad olunmasına görə medalı ilə təltif olunan, eyni zamanda döyüşdə fərqlənməyə görə medalına layiq görülən Qubad Tağıyevdir. Qubad bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm ki, bizimlə siz, təşəkkür edirəm ki, sizi eşitmək imkanını bizə yaratmışsınız, sizi görmək və sizinlə müsiyyətdə olmaq imkanını bizə tanımışsınız. İrəliyən dəqiqələrdə biz sizdən daha çox şey eşitmək istəyirik, ümumiyyətlə keçdiyiniz yolu öyrənmək istəyirik. Digər tərəfdə eləşən qonağımız isə 3-cü dərəcəli vətənə xidmətə görə medalı ilə və həmçinin Cəbrayılın azad olunmasına görə medalı ilə təltif olunan Qarabağ qazisi Cavad Həşimovdur. Cavad bəy, sizi də salamlayıram ürəkdən. Çox xoşdur və həm də çox qürurludur belə bir mühitdə, belə bir ortamda həm veriliş təqdim eləmək, həm sizinlə müsiyyətdə olmaq. Artıq eşidəcəklərimi öncədən təsəvvür etməyə çalışıram. Çox sağ olun, minnətdarım. Birinci, bizi verilişə dəvət elədiyinizə görə əvvəlcədən öz təşəkkürümü bildirirəm. Siz sağ olun. Bizim əgər bugünkü gündə xalqımıza əgər hansısa bir döyüşlər zamanı hansısa bir əldə bir nailiyyət əldə eləmişsə, bizə çox xoşdur, nə xoş bizə. Əgər, demək, biz unudulmuruq. Siz də bizi, siz biz unudulmuruq, bizim üçün bu xoşdur. Çox sağ olun, minnətdarım. Əsla, bizim edə biləcəyimiz hər kəsin öz vəzifə vətəndaşlıq borcu var. Bizim etdiyimiz çox cüzdür əslində, bizim borcumuzdur. Sizin əhval ruhiyyəniz, səhhətiniz, bugünə olan, indiyə olan fikirləriniz? Mən də öncədən təşəkkür edirəm, bizi yaddan çıxartmamışsınız, dəvət eləmişsiniz buralara. Mən də səhhətim, sağlamlığım yerindədir, şükür Allahım bugünkü gündən, hər şey öz qaydasındadır. Həmişə necə gümrah, vətənpərvər və heç zaman bir addım geriyə getməyən zabit kimi, indi də ayaq üstə durmuşam.
Şükürler olsun. Sizinle beraber Azerbaycan ayak üstüdür bugün. Azerbaycanımızın yaraları birer birer sağalır. O en büyük yaramız, en büyük ağrımız artık bir ile yakındır ki biz o ağrının, o yaralarımızı müalicə edirik. Bilmirəm sizin ne kadar yanınızda olabilirik. Ama en azından keçdiyiniz yola bir nəzər salmaq istəyirik. Qubad bəy, Cavad bəy, bilmirəm, çətindir mi sizin için o günleri hatırlamaq, o qanlı qadalı döyüşü hatırlamaq, eyni zamanda qürurlu yolu hatırlamaq, ama bizim için çok gərəklidir. Qubad bəy, sizden başlayacağız. Kifayet kadar büyük bir deyək ki, döyüş yolu, vuruş yolu keçmisiniz, birer birer gəzmisiniz. Demek olar ki, bütün şehirlerimizi, bütün hamısını olmasa belə büyük bir xəritə, büyük bir coğrafya canlanır. Mən, demek ki, 27 sentyabrda bizim döyüşler başlayan ərəfədə, mən həmin günü, ilk gündə döyüşə atıldım öz bölmələrimlə. Mən onda zirəli tank xidməti rəisiydim. Böyük bir qüvvənin rəisiydim. Həmin günü, döyüş başlayan günü mən öz bir küçük grupumla Rüzgar kəndinin, Füzuli rayonu Rüzgar kəndi istiqamətində, hansı ki bizim əsas qüvvələrimiz o hissədən hücuma keçmişdi, onlara dəstək lazım idi. Mən oradan həmin Rüzgar kəndi istiqamətindən getdim. Həmin gündə yaralandım. Aha. Yəni, həmin gündə 27 sentyabrda saat 17:55-də, yəni o günü belə deyək, mən ikinci dəfə dünyaya gəldim. Düşmənin attığı raket, böyük, belə deyək, komandanlıq, bizim canav general Mais Bərxudarov, mən, böyük bizim qüvvələrimiz, hansı ki orada biz bir plan var idi, o cızılırdı, o tapşırığı yerinə yetirmək. Düşmən tərəfindən atılmış raket, belə deyək, mən o həmin raketin qəlpəsindən yaralandım, sol ayağımdan, sol, yəni dizimdən aşağı qəlpələr doldu. Göydə, belə deyək, raketin təsirindən kəlmə şəhadətimi dedim. Gördüm ki, bir əsker mənim şilləliyib ayıldır. Yəni, mən özümdən getmişdim. Sürdü mənə apardı, atdı səngərə. Sonra üstün, belə deyək, kontuziya almışdım. Aha, eyni zamanda. Aha. Qəlb hələ yaralanmamdan xəbərim yox idi. Neyse, getirdiler beni xəstəxanaya. İki gün boyunda yani qəlpələri təmizlədilər. Bir dənə qəlpə də dizimdə qaldı. Yani qəlpəni çıxarda bilmədilər. Dedilər ki, sındırıb onda, sümükləri sındırıb çıxartmaq lazımdır. Neyse, həkimlər belə məsləhət bildilər ki, olmaz. İki gündən sonra təzdən məni Sabirabada saatlıya göndərmək istədilər müalicə. Çünki o qədər yaralılar gəlirdi ki, yaralılar o qədər gəlirdi ki, mən onda öz ərzimlə xahiş elədim ki, məni təzdən qaytarın dala. Mənim vəzifəm təminat işlərinin aparılması, tank texnikinin təminat tədbirlərini həyata keçirməkdir. Yəni döyüşdə istifadə olunan tankların, döyüş texnikalarının hamısını mən təmin eləməli idim. İkinci yaralanmam Araz qırağında üzümlü deyilən bir sahə var idi. Araz qırağında sahədə biz texnikanı çıxardanda mən ora iki dəfə uşaqları göndərmişdim, qrupumu göndərmişdim. O uşaqlardan birinin düşmənin bastırdığı qəlpə həmin o belə deyək, gizirimizin ayağını aparmışdı. İki dəfə göndərdim, sonra özüm getdim ora. Sonra orada özüm də minəyə düşdüm. Özüm də minəyə düşdüm. Sonra bir dəfə də düşmənin bastırdığı Qubatlı zonasında hansı ki məftillə çəkilmiş belə deyək, sürpriz mina var idi. Ora düşdük. Onda da yaralandıq. Amma heç birində, bir dəfə həmin birinci dəfə yaralananda xəstəxanada müalicə olundum. Sonrasında heç birində müalicə olunmadıq. Yerindəcə tibbi yardım göstərildi. Mənlə bir yüksək rütbəli zabit də orada yaralanmışdı. Onun da indi bizim vətən müharibəsi qəhrəmanıdır, Telman müəllim. Şükür bugünkü günümüzə ki, biz vahid komandanlıq altında, cənab prezidentin vahid komandanlığı altında torpaqlarımızı azad elədik. Bu bizə qismət oldu. Bundan böyük bizə sevinç yoxdur. Mən sizə bir dənə sir deyim indi. Müharibə gedişatında mənim yaralanmağımı valideynlərim bilməyib. Atam, anam bilməyib. Yəni, heç yoldaşım da, uşaqlarım da heç kim bilmir ki, mən yaralanmışam, xəstəxanada yatmışam. Harasa bir aydan sonra, sağalandan sonra, təmiz sağalandan sonra. Yəni, danışırdım. Gülə-gülə həmişə danışmışam. Müharibə, belə deyək də, müharibə ərəfəsində bu üç günlük
ne deyirlər ona? Ateşkəs. Ateşkəs elan olundu. Güya ki ateşkəs olundu. Ama düşmən ona heç birinə riayet eləmədi. Ona belə riayet eləmədi. Bəli, mənim çox sevdiyim bir dənə müddətdən artıq xidmət eləyəni orada şəhid oldu. Biz onu gücündən çıxartdıq orada, vururlar bizi. Mənə amin. Onda həmin o ateşkəs olan günü anamla danışanda mən, o bilirdi ki mən yaralanmışam. Yəni yaralanmışam, qayıtmışam. Anam mənə dedi ki, hiddətli mənə dedi ki, bu niyə ateşkəs? Bu müharibə qurtardı mı? Deyirəm ki, yox, ateşkəs. Deyir ki, niyə saxlamışsınız bu müharibəni? Davam eləyin. Yəni bu, yəni belə baxıram ki, hətta analar belə istəmirlər. Müharibə yarıda bitsin. Oğulları döyüşsə belə. Valla mənim... Yenə də? Mənim qardaşım da döyüşdə iştirak eləyib. O da xüsusi təyinatlılarda idi. Yəni mən həmişə özümdən çox ondan qorxurdum. Çünki o bizim balaca qardaşımız idi. Anam deyirdi ki, bu müharibəni saxlamayın. Niyə saxlamışsınız? Yəni deyirəm ki, həqiqətən mi deyirsən? Deyir ki, bəli, mən yəni ki, indi... Biraz sadəlövlükdən uzaq olmayıb. Yəni, anamın dediyin tam səmimi deyirəm. Müharibə qutarından sonra da ayın 10 idi, 11 idi. Yəni, deyir, zəng elədi ki, üzr istəyirəm, südüm sənə halal olsun. Yəni, bu tam deyilən şeylər. Dedi ki, sənə nə eləmişəmsə, nə əziyyət çəkmişəm ki, sənə halal olsun. Nədə ananızın adı, üzr istəyirəm? Anam, radə Ofeliya Tağıyevadı. Mən olar mı ona müraciət edeyim? Ona və onun timsalında bütün analarımıza. Əvvəla Azərbaycan analarının qarşısında baş əyirəm. Əllərinizdən öpürəm. Azərbaycana Qarabağı bəxş eləyən, oğulları, şəhidlərimizi dünyaya gətirən anaların qarşısında baş əyərək. Əllərinizdən öpürük. Bugün Azərbaycan sizin dualarınızın, sizin yetişdirdiyiniz övladların hesabına var. Bugün biz hamımız burada olmağımızı sizə borcluyuq. Qazilərimizin analarına, ailələrinə, valideynlərinə can sağlığı arzuluyoruq. Ofeliya xanım, siz bizim üçün bir örnəksiniz, bütün Azərbaycan üçün. Sizin kimi analar bizi izləyən gənc xanımlara bir örnəkdir. Övladını hər bir ana sevir. Amma səndə övlad sevgisindən daha ümumdə bir sevgi var, o da vətən sevgisidir. Övladlar üçün də hər şeydən ümumdə vətən sevgisidir. Hamımızı birləşdirən dəyərdir. Nə yaxşı varsınız, Allah can sağlığı versin bütün valideynlərə və əlbəttə həyatda olmayan valideynlərə. Allahdan rəhmət diləyərək, onların da ruhu şad olsun. Bugün övladların qələbəsi, bugün övladların getdiyi yol valideynlərin həm fəxridir, həm qürurudur, həm bütün Azərbaycanın başucalığıdır. Mən təşəkkür edirəm, Qubad mənim sizə. Biraz yenə də bax, hisslər yenə də mümkün deyil, laqeyd şəkildə dinlənmə mümkün deyil bu danışılanları. Biz xoşbəxtik ki, bugün eşidə bilirik bu söhbətləri. Biz xoşbəxtik ki, Qubad müəllim kimi, Cavad bəy kimi insanlarla söhbət eləyib ötürə bilirik sizə, əziz izləyicilərimiz, onların həyat hekayələrini. Bir neçə dəfə yaralanıb Qubad müəllim. Bəs siz necə, Cavad bəy, sizdə necə oldu vəziyyət? Bizdə artıq ayın 27-si əks hücum komandasında biz artıq bölmələrimiz həyəcanla qaldırıldı. Biz artıq Bakıda insaylı hərbisi də xidmətdə olduğu müddətdə biz artıq çıxdıq Qarabağ ərazisinə doğru irəlilədik. Həmin o irələdiyimiz müddətdə, hətta mən indi döyüşdən öncəki yolda gördüklərimi danışım. Yəni, düzdür, Azərbaycan xalqı, Azərbaycan milləti vətənpərvərdir, öz vətəninə, millətinə bağlı bir xalqdır. Mən yolda onu bir daha canlı şahid oldum. Biz getdiyimiz istiqamətdə, yəni şəhərin çıxışında ilk öncə mülkə əhalinin hələ tam heç nədən xəbəri olmadığı müddətdə, səhər saatlarında, hələ heç kim görsənmirdi. Amma biz Qobustan, sonra Sabirabad, digər ərazilərdən keçəndə hətta balaca bir yaşlı uşağım belə yol kənarında əlində bayrağımızı tutub bizi salamlamağı, bizi yola salmağı, yəni bizə qürur verici bir hiss idi. O bir söz var, deyir, kişi ağlamaz, amma o qürur verici kadrları görəndə istər-istəməz hər birimizin gözündən yaş gəlirdi. Sevinc gözyaşları gəlirdi ki, yəni bizim millət, bizim xalq balacasından tutmuş böyüyünə kimi, ahıl yaşlı analarımıza, atalarımıza qədər hamısı bizi yola salırdı müharibəyə. Yəni biz hamımız bilirdik ki, biz artıq müharibəyə gedirik. Yəni artıq orada başqa bir dönüş yolumuz yox idi. Müharibədə hamımızın bir amalı var idi ki, vətən torpaqlarını 30 ildən yuxarı olan
işğal altında olan vətən torpaqlarını azad eləyək və bizim və bizdən sonra gələn gənc nəsil bu ağır acını, bu qadınları görməsin. Bizim istəyimiz buydu. Nəsə biz həmin o istiqamətlə hərəkət elədik, gəldik. Artıq müəyyən belə deyək, cəmləşmə məntəqəsi deyilən yer var. Orada cəmləş qüvvələrimiz cəmləşdi. Bütün hamıya lazımı tapşırıqlar verildi. Yuxarı komandanlıqdan biz də lazımı tapşırıqları aldıq. Mən özüm orada belə deyim, bölük komandirinin şəxsiyyətləşi üzrə mavini vəzifəsində idim. Mən o vəzifədə olanda, yəni belə deyim, hətta müharibədən öncə də belə xidmətə başladığım gündən itibarən ta indiki dövrdə, hal-hazırda xidmətdə olduğum dövrdə də belə şəxsiyyətin belə deyək də düşmənə qarşı nifrəti, vətən sevgisi bunların hamısının aşılanmasında əlimdən gələni əsirgəmirdim. Çünki 18 yaşında evindən gəlmiş hər bir əskər bir çox şeyləri bilir. Məktəbdə vətənpərvərliyə, belə də hərbi xidmətə qədər ki, o dərslər olur. Bəli. Orada bir çox şeylər aşılanır. İbtidai sinifdə belə müəllimlər aşılayırlar. Amma əsas təməli bizdə qoyulur. Mən də öz növbəmdə bacardığım qədər bildiklərim, belə də sonradan öyrəndiklərim hər birini gecə-gündüz xidmətdə olduğum dövrdə, hətta belə deyim, iş yerimdə olanda hər vaxt onları aşılayırdım. Hansı istiqamətdə vurdunuz? Cəbrayıl istiqamətində. Bəli, Cəbrayıl istiqamətində. Biz elə bir ki, komanda verildi, artıq biz belə deyək də bəzi şeylər var ki, onlar məxfidə, onlar danışmaq olmur. Yəni, hamı eyni anda hücuma keçmir də, müəyyən istiqamətlərdən, müəyyən kolonlardan hücuma keçmir. Hər kəsin öz tapşırığı var. Bəli, bəli. Aha. Bizə tapşırıq verildi. Tapşırığa əsasən biz artıq 5-dən 6-sına keçən gecə həmin o tapşırığı yerinə yetirmək üçün biz irəllədik. İrəllədik, gəldik, çatdıq Cəbrailə. Cəbrailin artıq belə deyək, Cəbrailin dairəsi deyirdilər, yəni dostluq bulağının yanı. Dostluq bulağının yanına biz ora qədər irəllədik. Yolda nələrin şahidi olduq ki, onların belə deyəndə düşmən bütün texnikalarını atıb qaçmışdı. Yəni, bütün texnikalar yararlı vəziyyətdə idi. Və həmin ora irəllədikcə, mən bir şeyi qoyub öbürsünü danışıram, ora irəllədikcə erməni vandalizminin nələr elədiyinin gözümlə şahidi oldum. Biz oradan keçəndə Quycaq kəndi var, həmin o istiqamətdən keçəndə kəndin necə viran qoyulduğunu, belə deyirlərə söz var, deyir, daş-daş üstə qalmamışdı. Yəni, evlərin 50 santimetri, bəlkə edən 1 metr hündürlüyündə bəlkə divarları qalaya qalmıyor. Bütün evlərin içərisindən ağac bitmişdi, kol-kos. Baxırsan, adamın ürəyi ağrıyırdı ki, bəs cənnətim Qarabağ dediyim ərazi düşmən tapdağı altında qalıb, indi xarabalığa çevrilib. Ayın 7-si mən yaralandığım gün. Yaralandığım gündə gəldi. Biz həmin o istiqamətə gələndə, yenə də bir az irəllədik, önə qarşı irəlləyəndə orada belə bir vəziyyət əmələ gəldi ki, biz gözləmədən pusquya düşdük. Düşmənin pusqusuna düşdük. Bu pusquya düşəndə orada, indi adları dəqiq yadımda deyil, həmin əskərlərim var idi ki, onlar qalmışdı, çıxa bilmirdilər. Orada mən onları çıxartdım oradan, geriyə çəkdim ki, düz atəşin altındaydılar. Orada qalsaydılar, şəhid ola bilərdilər. Amma mən ora, nəinki mən, heç bir, bütün hərbi qulusu daha doğrusu, ora ölməyə yox, öldürməyə getmişdiyimiz. Mən əskərlərimi çəkdim geriyə, orada səngər vardı. Saldım səngərə, orada qaldıq. Sonra irəliyədik orada. İrəliyəndə düşmən minamiyyotlarla atırdı bizə. Yəni, belə deyək, elə istiqamətdə idi ki, biz onları görə bilmirdik. Amma onlar bizi atırdılar. Nəsə, mövqeylənib yenə irəliyirdik. İrəliyəndə minamiyyotun biri, haradasa deyim də, 50-60 metrliyimizə düşdü. Minamiyyot gələndə ilk öncədən səs gəlir. Bəli, 120 mm minamiyyot idi deyə, onun səsi gəlirdi. Belə atırdılar amma. O birinci səsi gələndə əyildik, yəni uzandıq yerə ki, bəs bizə qəlpə tutuşmasın. Ona bir şey də deyim ki, deməli, o həmin ərəfələrdə, bilməm, yadımızda da yoxsa yox, orada hava dumanlı və çiskinli idi, yağış da yağmışdı.
ərazidə palçıq idi. Düşmən minamiyotu birincisini atanda əyildim. Yəni belə deyə, valına belə deyə, dalğası da doğrusu. Dalğası birinci o qədər təsir eləmədi. Belə indi istər-istəməz insan əyiləndə başı az da olsa havada qalır da. Ona görə o dalğa tutur. Yəni birinci dalğanı hiss elədim. Yəni heç ilk dəfə idi mənə bir şey hiss elədim ki, yəni sənin özündən asılmadan elə bir şey sənə kimsə təziqlə vurur. Elə bir şey hiss elədim. O dalğadan sonra artıq qalxdım ayağa ki, irəliyim bir də, yəni eyni istiqamətdə qalsam düşmən oranı da vura bilər. Yəni görünürdü, vura bilərdi. Artıq mən irəliyəndə, ikinci dəfə irəliyəndə artıq orada belə deyim də, minamiyotun mərmisi 10 metrliyimə düşdü. Yəni bir tərəfdən deyir Allah saxlayanda saxlayır. Bir tərəfdən ərazinin palçıq olması ki, minamiyotun mərmisi dərinə getdi və qəlpələr dərində qaldı əksəriyyəti. Qalan hissəsi isə düzdür, mənim ayağıma isabət elədi, ayağıma batdı. Və ondan əlavə də yanıma düşdüyünə görə onun dalğası məni haradasa bir 15 metr göydə apardı və orada köhnə tikililərin divarı var idi. Həmin o divara dəydim mən. Şükür Allah ki, belə bir şey olmadı. Yəni, düzdür, qapalı kəllə beyin travması aldım. Onun əlamətləri oldu. Amma özümü sarsıtmadım. Ki, yəni, heç ayağıma da fikir verməmişdim ki, mənim ayağıma nəsə olub. Mən hərəkət eləyə bilmirəm. Yox, elə bir şey, əsla elə bir şey yox idi. Ağrısını da hiss eləmirsiniz. Orada artıq elə bir həyəcan var ki, istər-istəməz də, ancaq istədiyin odur ki, torpaqları azad eləyəsən. Yəni, qabarlı kimsə, düşməni məhv edəyəsən, başqa heç bir şey. Mən orada artıq qalxdım ayağa, əynimdə, belə deyək də, kaska, branjet, hamrisi əynimdə idi, yəni çıxartmamışdım ki, onlar, yəni belə deyək də, məni qorusunlar deyə. Onların sayəsində mən sağ qaldım, çünki o təziqlə divara dəymək, sonra orada qəlpə yarası almaq istər-istəmə, əgər onlar olmasaydı, bəlkə də bugünkü gündə mən şəhid olmuşdum. Nə bilmək olar, Allahın qədər qismətidir. Artıq orada yaralandıqdan sonra bir müddət, haradasa bir 2 saata yaxın, yəni döyüşlər olduğu müddətdə 2 saata yaxın mən demək olar ki, heç nə hiss eləmədim, heç bir problem yox idi, yəni irəliydim. Dedilər ki, bəs cənab başında ayağımızda sizdə qan var, dedim, boş şeydir, olan şeydir, heç nə olan deyil. Gəzirəmsə, problem yoxdur. Orada irəliyə artıq 1-2 saat keçmişdi. Artıq gördüm ki, sağ ayağımı apara bilmirəm. Artıq sağ ayağım kilitlənmişdi. Ayaq hərəkət eləmirdi. Bundan sonra gördülər ki, mən hərəkət eləyə bilmirəm. Mən də istəmirdim. Geriyə dönmək, yəni qospitala getmək, orada müalicə almaq. Yarıda qoyub getmək istəmirdiniz. Yəni başlanmış işi yarıda qoymaq qəti istəmirdim. Amma nə demək olar, sağlamlığım əl vermirsə mümkün deyil. Mənə artıq orada mindirdilər, bizim Matador adlanan zirəli texnikamız var. Həmin o texnikaya məni təxliyə elədilər ki, mənim üçün ilk yardım göstərsinlər. Sonradan artıq özümə gəlib geriyə dönmək üçün. Mənə orada gətirdilər, Füzulidə yerləşən Əhməd Bədili qospitalı var. Həmin o hospitala gətirdilər, hərbi hospitalıydı. Hərbi hospitala gətirdilər, oradakı həkim personalı, hamısı, yəni onlar da yəqin ki, bizi izləyəcəklər. Olan hər birinə böyük minnətdarlığımı bildirirəm ki, elə bil ki, öz qardaşlarıydıq. Şəhidlərimizə Allah rəhmət eləsin. Yəni, oradakı, belə deyim də, tip personalı, şəxsən mən özümü deyirəm, hələ kənarı demirəm, özümü deyirəm, yəni, mənlə necə maraqlanırdılar, yəni bilirdilər ki, döyüşün içindən gəlmiş adamdır, bu istədiyi su ola bilər, yemək ola bilər, yəni danışdıqca adama qəhər hissi olur. Amma düzdür, mən orada, yəni məndən soruşdu ki, bəs nə istəyirsən ki, sənə nə verim? Dedim, su istəyirəm, başqa heç nə istəmirəm. Yəni öz əli ilə, hətta qoymadı ki, mən öz əlimlə tutum, öz əli ilə mənə su içizdirdi, yemək verdi, yemək yedim. Yəni, biri, mən indi uzanıqlı vəziyyətdə idim, ayaq üstə dura bilmirdim. Ona görə bir nəfər arxada dayaq kimi, arxamda dayanmışdı, belini mən belimə söykəmişdi. Digərlər edirsə, mənə kömək edirlər,
belə yemək yeri. Yəni müalicə öz yerində, amma bir ana qayğısı ilə, bir qardaş bacı qayğısı ilə də onu da vacib lazım biliblər ki, əskərimizə, yaralımıza o qayğını da göstərsinlər. Bu həm də bir insanlıq məsələsidir. Yəni hospitala gələndən sonra artıq belə deyim, mən hardasa 2 aya yaxın mən gəzə bilmədim. Yəni sağ ayağım bud nahiyəsi, baldır nahiyəsi çox pis zədələnmişdi. Həm qəlpə var idi. Qəlpə çıxardıldı, amma sadəcə sümük zədələnmişdi deyə gəzmək mümkün deyildi. Mən məcburiyyətdən məni təxliyə elədilər. Əlbəttə, biz təsəvvür edirəm nə qədər təəssüflənmişsiniz və hər qələbə xəbəri gəlincə, kəş mən də orada olaydım, kəş mən də iştirak eləyəydim, amma eyni zamanda da bu sizə də böyük bir qürur verib, çünki siz də bu işin başında, əvvəlində dayanan insanlardan olmuşsunuz. Hansı qələbə xəbəri sizi lap oynatdı? Yəni, təbii ki, hamımızın gözlədiyimiz bütün Qarabağın azad olunmasıydı. Şuşaya nə qədər insan sevindi, Kəlbəcərə, Zəngilana. Sizin üçün xüsusi əlamətlər olan nöqtələr hansılar idi? Mənim üçün əlamətlər nöqtə var, bir dənə nöqtə var. O da Azərbaycanın varlığı, bütövlüyüdür. Mənim üçün fərq etməz. Vətənin o başı, bu başı olmur. Onun üçün hər kəndi, hər qəsəbəsi, onun hər qarış torpağı bizim üçün dəyərlidir. Ona görə mən hər birində sevinirdim, hər birində qürur hissi duyurdum ki, mən bu vətənə, bu millətə xidmət edirəm. Bu vətən, bu millət uğrunda döyüşmüşəm deyə. Təşəkkür edirəm sizə. Bax, siz belə gətirdi ki, axıra qədər, istədiyiniz qədər vuruşa bilmədiniz. Sizin əvəzinizə Qubad müəllim də oradaydı və bütün hərbiçi qardaşlar, bütün əskərlərimiz hamısı bir yumruq kimi birləşib bu vətəni bütövləşdirdik. Nəhayət ki, biz Azərbaycanımızı Qarabağımıza qovuşdurduq. Qubad müəllim, biz həkimlərimizdən, çiyin-çiyinlə vuruşduğumuz insanlardan danışdıq. Mən çox istəyərdim ki, sizin də dilinizdən bugün qeyd etmək istədiyiniz, xatırlamaq istədiyiniz, istər hərbiçi yoldaşlarınız olsun, istər həkimləriniz olsun, onların da ünvanını istəyirəm ki, siz ürəyinizdən keçənləri deyəsiniz. Bayaq Cavad qardaş danışdı. Mən həkimlərdən deyim bir dənə kəlmə. Mən düz, belə deyək, döyüşlər qutarandan sonra getdim həmin xəstəxanaya. Bir dəfə yatdım da, o birisilərdə yatmadım. O həmin xəstəxana artıq, yəni həmin döyüş ərəfəsində başqa bölgələrdən gəlmiş həkimlər, tibb bacıları olduğuna görə hamısı çıxıb getmişdi. Mənim yadıma bir epizod düşür orada, tibb bacısı çox güman ki, o zonadan idi. Yoldaşına zəhəm burada ki, evdə, həyətdə cücə var, toyuq da, belə deyək. Onu kəs, soğutma elə gətirib burada yedizdirim. Mənim indi belə deyək də, biz də qan aparır, əməliyyat masasındayıq. Gətirdilər onu, belə deyək də, bacım onu mənə məcbur yedizdirdi. O cəmatın əhval-ruhiyyəsi, ta indi biri, belə deyək, bir dənə adicə bir elementar bir şey deyim. Mən tanımadığım bir insan Sumqayıt yerində eşitib ki, mən Sumqayıtda yaşayıram. Döyüşlər ərəfəsində zəng elədi ki, Qubad müəllim, eşitdik, Sumqayıtda yaşayırsınız. Sizə nə dəstək olaq? Onsuz da biz gəlirik, yəni yeməkdir, içməkdir, sudur, meyvə alıb gətiririk. Sizə nə lazımdır? Mən ona hansısa bir siyahı verdim. Deyim, yəni o da hansısa bir imkanlı bir şəxs idi. O da haradansa eşitib ki, mən orada yaşayıram. İnandırım sizi, bir qazel yük, halısı ki, bizə vacib olan, düzdür, dövlətimiz bizə hər şey eləyirdi. Amma mülki əhalinin böyük bir dəstanı oldu. Müğənni vardı, qardaşımız Elçin Qala qrupu, mən heç onu tanımırdım, o tapıb məni. Böyük bir, yəni bir sovqat, yəni deyəm, 2 dənə maşınla gəldilər, böyük bir dəstək oldular bizə. Yəni döyüşlərdə öz mənim, belə deyək, zabitdə yoldaşlarım, dostlarım, tab içində olan şəxslər, onlar da bir-bir yada salmaq lazımdır. Bunlar tarixi yazıblar. Yəni, insan var, bir dəfə gedir, qorxar da, bu vırılanda, bunu düşmən vurur, nə qədər soyuqqanlı olsan da, biraz insanda gərək biraz qorxu olur. Amma bu insan qorxmadı. Sonra bir mənə səfər, könüllü bir nəfər gəlmişdi, heç adını da bilmədim əvvəldən axıra. 48 yaşında bir kişi idi, köhnə zabitlərdən olub, baş leytinant. Mən onu, o əvvəldən axıra kimi mənə dava elədi ki, mənə tank verir, döyüşə gedim. Dedim ki, sən
yaşlısan, koy biz cavanlarla bizi idare edelim, gitme. Axırda mənim üstümün qışqırdı ki, cana polkunik leytinan, siz müharibə qutarandan mı sonra mənə tank verəcəksiniz? Məni göndərin, get, göndərin tank döyüşə girin. Verdi ona tank, ama sağ salamat idi. Mənim Mehdiyə Paşam var idi, sonra Amidim var idi, şimdi vətən müharibəsi qəhrəmanıdır. Elə uşaqlarım var idi ki, ondan sonra indi vətən, həmin o tankçılardan vətən müharibəsi qəhrəmanları indi Şəhidlər xiyabanında onlar dəfn olunub gedirik, biz onları eləyirik, yad eləyirik. Bizim borcumuzdur. Allah onların hamısını rəhmət eləsin, onların hamısını anılarının əlindən öpürəm. Allah onlara səbir versin. Anardır. Eyni zamanda mən sizə bir söz deyim. Müharibə zamanı köhnə tankçılar Orucov Məhəmməd neçə il bundan qabaq o ordudan təxris olub mənə zəng vurdu ki, Qubat müəllim, kömək lazım dedim ki, yəni istəyirsənsə gəl. Demədim gəl. Orucov Məhəmməd, Fərman qardaşımız Sabirabadlı köhnə tankçılardan idi. Müdafiə Nazirinin özündə zirəli tank xidmətində Anar, İlqar, yəni bunlar hamısı gəldilər, Natiq müəllim, gəldilər hamısı kömək elədilər. Yəni onların vəzifə borcu deyildi ki, onlar gəlib döyüşə girsinlər. Onların vəzifə borcu deyildi, onlar arxada oturub idarə eləməli idilər. Eyni zamanda mülkədən gələnlər də gəlib birbaşa bir dənə şəxsiyyət vəsiqəsini verdilər ki, yəni bizə bir şey olsa bil ki, biz buradan getdik. Şəxsiyyət vəsiqəsini, kiseriksini verdilər, girdilər döyüşə. Axıra kimi də, axırıncı günə kimi də mənlə bir yerdə onlar oldular. Allah onların hamısına can sağlığı versin. Yəni bunlar unudulmayan şeylər deyil. Qocabət döyüşlərində mən, üzr istəyirəm, bir dənə belə bir epizod oldu. Bizə həmişə tapşırıqlar, biz tankçılara yer dəyişmələr gecə gəlirdi. Çünki biz gecə yer dəyişmələr edirdik. Tapşırıq gəldi ki, müəyyən bir yer var, ora tanklarla get. Düşmüşəm, həmin ərəfələrdə də, ümumiyyətlə döyüş ərəfələrində heç bir işıq yandırmaq, far ilə getmək zədə yox idi. Ancaq qaranlıq, belə başı çıxardırdım maşından çölə və yaxud tankdan çölə belə gedirdim. Ay işığında zədə də, o da o qədər mümkün döyürdü. Təsadüfən gecə saat 5-də də mən tapşırıq yerinə çatmalıyam, səhər tezdəndən hücum əməliyyatı planlaşdırılıb, elə 6-nın yarısına. Gördüm ki, qaranlıqda erməni topları. Bir 20 dənə top düzülüb, saxladım tankları, nəsə uşaqlardan 2 nəfər götürdüm, avtomatla getdik. Getdim, gördüm bizim qüvvələrdir. Demək, erməni öz mövqələrini atıb qaçıb, bizim artilleristlər, topçular gelib oturub onların yerində. Dedim ki, bunlara sual verdim, cənab baş leytenant, bu nədir? Bəs indi biz naməlum yerə, ərazini tanımırıq. Dedi, bəs öz toplarımızı gətirməyə ehtiyac olmadı. Elə düşmən öz topların mərmilərindən istifadə edib, özlərinə istifadə edirik. Cənab prezident də hansı ki, döyüş ərəfələrində, çıxışlarında deyirdi, düşmənin, tankların, topların özlərinə qarşı istifadə edib. Bəli, bu fakt elə idi. Təkcə mənim idarə etdiyim 2 dənə qrup, mənim rəhbərliyimlə, düşməndən 248 dənə tank BMP gətirdik. 92 dənə tank, 62 dənə BMP, raketli komplekslər, Kub sistemi, hal-hazırdakı qənimətlər parkındakı olanlar, hamısının mən və mənim tabiliyyətində olan 2 dənə, cəmi 6 nəfərdən ibarət olan şəxsiyyət gətirib. Bunlar hamısı yəni, sənətlərdə, çəkilişlərdə öz əksini tapıb. Yəni, düşmən elə bir, nətə deyim sizə, vəziyyət deyirdi ki, atıb qaçırdı. Bəli, onlar bunu başa düşməliydilər bu 30 il ərzində bizim torpaqlarımıza göz tükəndə bilməliydilər ki, onlar kiminlə qarşılaşıblar, Qubat müəllim, Cavad bəy, yəni... Əgər başa düşmədilərsə, bu da onların aqibəti. Ali Başkomandanımız həmişə deyirdi ki, əgər erməni özgər ölmək istəmirsə, çəkilsin torpaqlarımızdan geçsin. Bizim də göstərdiyimiz də bu oldu. Sizin qolunuzun şücayəti, ürəyinizin hünəri ilə göstərdiyimiz bu oldu. Və bax, indi bizi izləyənlər üçün də çox maraqlı bir məlumat oldu ki, Qənimətlər Parkında gördüyümüz o texnikanın böyük əksəriyyətinin gətirilməsində bilavasitə Qubad müəllim və onun dəstəsinin, belə deyək, əməyi zəhmət olur. Mən bir daha minnətdaram sizə və bizi izləyən bütün hərbiçilərimizə, qazilərimizə. Çəpər mənə Allah bu cür təpər mənə
Əhsən sənə qurban olum, əsil igidlər doğurdun, vətən sənə qurban olum. Bildin ötmə sarı bülbül, yol gözləyir xar bülbül, düşmən bağın yarı bülbül, dərsəm sənə qurban olum. Bildin ötmə sarı bülbül, yol gözləyir xar bülbül, düşmən bağın yarı bülbül, dərsəm sənə qurban olum. Sən sənə qurban olum, əsil igidlər doğurdun, vətən sənə qurban olum, şanlı ordum igid ordum, əhsən sənə qurban olum, əsil igidlər doğurdun, vətən sənə qurban olum. Sən sənə qurban olum, əsil igidlər doğurdun, vətən sənə qurban olum, ey şanlı ordum igid ordum, əhsən sənə qurban olum, əsil igidlər doğurdun, vətən sənə qurban olum, vətən sənə qurban olum, vətən sənə qurban olum. Təşəkkür edirəm Samir, çox sağ olun. Bu gözəl ifaya görə Respublikamızın xalq artisti Samir Cəfərov bizimlə burada vaxtı gəldi verilişində. Bizim marafonumuz davam edir. Və elə bu məqamda da sözü vermək istəyirəm Leyla. Leyla, buyur. Dəyərli Tural, çox təşəkkür edirəm. Çox sağ ol, əziz həmkarım və bütün musiqili qonaqlarımıza mən minnətdarım. Hal-hazırda dayandığım yerdən çox məmnunum. Hal-hazırda vətəndaşı olduğum ölkənin qələbəsi ilə, nailiyyətləri ilə, bu şanlı tarixi ilə çox öyünürəm. Bizim bugün bu qədər əmin dayanmağımıza, bu qədər özgüvənli rəftarımıza, bu qədər könül xoşluğu ilə hər efiri təqdim etməyimizə bir səbəb var. Artıq bütün Azərbaycan ayağa qalxıb. Ayağa qalxmağımızın da səbəbi məhz bizim oğullarımızdır, qardaşlarımızdır. Qarabağı Azərbaycana qaytararaq, sanki Azərbaycanımızı da ayağa qaldıran məhz o oğullar oldu. Şəhidlərimizin ruhuna ehtiram, qazilərimizə isə can sağlığı arzulayaraq, mən Polad kimi bir Azərbaycanlı bəyəfəndinin yanında dayanmışam. Bizi izləyənlər və ümumiyyətlə müharibəni bilənlər bilirlər Polad Rzayev əslində kimdir. Biz bu mövsümdə tamamilə başqa, tamamilə fərqli bir Polad Rzayev görürük qarşımızda. Bizim qazimizdir, mayor. Azərbaycan bayrağı ordenli, şücayətə görə orden ilə təltif olunan Cəbrayılın, Xocavəndin və Qubadlının azad olunmasına görə medallarla təltif olunan əziz qardaşımız Polad bugün bizimlə bərabərdir. Polad, xoş gəlmişsiniz. Xoş gördük. Sizi gördüyümə çox-çox şadam, xüsusilə sizi ayaq üstə gördüyümə çox şadam, çox sevinirəm. Həmişə ayaq üstə olasınız, həmişə belə qürurlu. Təşəkkür edirəm. Bizim ötən verilişdən olan bir fraqmentimiz var. Biz keçən mövsümdə Polad bəylə görüşmüşdük, amma necə görüşmüşdük? Siz ona bir baxın. Xatırlayaq, biz də o zamana qədər yerlərimizi alaq. Buyurun. Atam şəhid olanda mənim 3 yaşım var idi. 92-ci ilin may ayının 8-ci Şuşada şəhid oldu. Şuşada şəhid oldu. O vaxtı bizim 6-cı sinifə qədər deyək ki, və yaxud da mənim orduya qəbul olmağım 8-ci sinifi bitirdikdən sonra olub. O vaxta qədər biz çox da bu şeyləri dərk edə bilməzdik. Amma bizi ətrafımızdakı hadisələr, danışılan
atam haqqında danışılan söhbətlər istər istəməz bizim həyat yolumuzu seçməkdə bizə bir növ sərdarlıq elədi. Atamın döyüş yoldaşları, dostları, qohumlar, atamı tanıyanlar hər zaman gəlirdilər bir məclis olanda, bir yerdə olanda onun xatirələrindən danışırdılar. Onun döyüş yolundan danışırdılar. Onun necə bir insan olduğundan danışırlar. Və həyat elə gətirdi ki, mən artıq 8-ci sinifi bitirəndə mənim yolum Cəmşid Naxçıvan Saatına hərbi liseydən keçdi. Və oradan artıq mənim hərbi kariyeram başladı. Və Heydər Ana adına Azərbaycan Ali Hərbi Məktəbinə qəbul olanda mən artıq qəbul eləmişdim ki, mən kəşfiyyat ixtisası üzrə davam eləyəcəm. Bu ixtisası mən Ali Hərbi Məktəbi bitirəndən sonra mənim valideynlərim bilib. Məktəbi qutarana qədər mənim valideynlərim bilmirdi ki, mən kəşfiyyatçı ixtisasındayım. Ondan sonra da ki, Azərbaycan Xüsusi Təyinatlı Qüvvələrində xidmətimi davam edərək bu günə qədər gəldim. Bəs qardaşınız necə? Qardaşım Azərbaycan Silahlı Qüvvələrinin sülh məramlı qüvvələrində xidmət edir. O da mənlə eyni yerdə döyüşdə idi. Döyüş, bir yerdə döyüşürdük. Bəli, bizim ötən verilişdəki görüşümüz məhz belə idi. Mən bu məqamdan fürsətdən istifadə edib, ötən dəfə, ötən buraxılışdakı vaxtı gəldi də, bizimlə bu studiyada həm söhbət olan digər qonaqlarımıza da buradan, bu studiyadan istəyərdim. Həm sevgimi, həm ehtiramımı göndərim. Həmin efirdə bizim qonaqlarımız sırasında gəlişi ilə hamımıza böyük bir qürur gətirən sevimli generalımız Polad Həşimovun Ağbirçay anası, millətimizin anası Səmaya xanım bizimlə birlikdə idi. Mən Səmaya xanıma can sağlığı arzuluyuram. Ona nə qədər böyük bir millət sevgisi var, bir xalq sevgisi var. Bunu yəqin ki, bu vaxt ərzində hiss edib. Mən də öz növbəmdə bütün Xəzər komandası adından, vaxtı gəldinin heyəti adından Səmaya anaya salamlarımızı göndəririk. Nə yaxşı ki, varsız Allah can sağlığı versin demək istəyirəm. Həmin verilişdə bizim qonaqlarımız sırasında İgid qardaşımız, şəhidimiz Teymur Abbasovun övladları da var idi. Səmayan ilə o uşaqların həm Feruzun, həm Seruzun görüşünü yəqin siz də xatırlayırsınız. Qonaqlarımız sırasında sevilən xanəndəmiz Nuriyə xanım Hüseynova idi. Əziz sənətçi dostumuz Vüqar Muradov var idi. Mən onların hər birinə təşəkkür edirəm bir daha iştirakları üçün və əlbəttə ki, həmin verilişdə bizim qonağımız idi. Bu gün də bir daha bunu altından çizərək qeyd eləmək istəyirəm. O verilişdə də bizə o qədər gözəl təsir eləmişdi ki, Poladın danışığı, rəftarı, ümumiyyətlə məsələyə münasibəti, keçdiyi o yola münasibəti biz bugün çox sevinərək dəvət etdik Poladı studiyamıza. Təkrar istədik həm bizə o ruhu gətirsin, həm də bizi izləyənlərə Poladla bərabər eyni taliyə yaşayan qazilərimiz üçün bir ruh mənbəyi olaraq, motivasiya mənbəyi olaraq dəvət etdik. Belə insanları tanımalıdır bütün xalqımız və əlbəttə ki, xüsusilə böyüyən nəsil. Polad bəy, necəsiz? Çox sağ olun, təşəkkür edirəm gözəl sözləriniz üçün. Əgər dediyiniz kimi kimlərəsə motivasiya verə bilirəmsə, artıq mən qazi deyil, qalibəm. Tamamilə doğrudur. Bax, elə bu münasibətinizdir, bu yanaşmanızdır ki, bizim hamımız bir nəfər kimi hər kəs sizə heyran oldu o verilişdə də. Bugün də çox sevinirik ki, irəliləyiş var səhhətinizdə, çox sevinirik ki, o ruhu qoruyub saxlamışsınız, daha da üzərinə bir qalib Azərbaycanlı ruhu gəlib. Əvvəlcə səhhətinizi soruşmaq istəyirəm. Nə yerdədir indi işlər, müalicəniz davam eləyir, gördüyüm kimi artıq ayaq üstəsiz? Doğrudur. Müalicə, rehabilitasiyamız davam eləyir. Bugünkü gün mən rehabilitasiya koçumuz olan mənim Namiq Cəfərovla birlikdə işləyirəm. Onunla hər gün demək olar ki, mütəmadi olaraq biz məşqlərimizi davam edirik ki, ayaq əzəllərinin güclənməsi üçün. Çünki pəncə sistemi olmadığına görə artıq baldır əzəlləri inkişafdan dayanıb. Və ona görə də bud və yan əzəlləri, ayağın baldır əzəllərini gücləndirmək üçün mütəmadi olaraq məşqlər edirik və balansa işləyirik. Çünki digər ağırlıq məşqlərində balansın əzəllərini inkişaf elətdirmək olmur. Onlar üçün xüsusi məşq prosedurları lazımdır və biz onları eləyirik ki, gələcəyə doğru növbəti, mənim Almaniya növbəti dəfə müalicəyə getdiyimdə artıq
mən növbəti protezləri almaq üçün hazır oldum. Növbəti deyəndə ki, siz artıq indiyə qədər keçmisiniz müəyyən bir prosedurlar. Məndə hal-hazırda bunlar ayağımdakı müvəqqəti protezlərdir. Bunlar rehabilitasiya protezləridir. Çünki bayaq da ifadə elədiyim kimi, pəncə olmadığına görə baldır əzərləri inkişafdan dayanır. Elmi dildə güdüldür onun adı. Aha. Güdül də günü-gündən artıq arıqlayır. Çünki əzələrinin suyu çəkildiyinə görə onun öz formasını almalıdır. Öz formasını alana qədər də müəyyən bir vaxt keçməlidir. Bu vaxtın yekununda artıq sizə ayaqlarınızın ölçüləri götürülərək daimi protezlərin qəlibi hazırlanır. Onu dəyişdirmək üçün önümüzə gələn ayın ortasında inşallah planlayırıq getməyə. İnşallah, sağ salamat. Bilirsiniz, bəlkə də bunu soruşmaq mən tərəfdən bilmirəm. Necə qəbul olunar. Amma bayaq da söylədim, sizinlə eyni taleyi paylaşan, bölüşən qazilərimiz var. Bəzən hansısa birində biraz ruh düşkünlüyü hiss olunur, bəzən küskünlük hiss olunur, bəzən gələcəyə bir ümitsizlik hiss olunur. Siz bunları atlatdınız mən başa düşdüyüm qədər ilə. İstənilən halda bir tutancaq olmalıdır. Yəni, insan həyatın hər hansı bir sahəsindən yapışaraq məhz stimulunu orada görməlidir. Heç nəyə baxmayaraq, həyat davam edirsə əgər, həyatdayıqsa, nəfəs alırıqsa, deməli, bir davamı var. Demək ki, Allahın qisməti budur. Bu andan etibarən biz bir şəkildə davam eləməliyik. Bax, sizin üçün o stimul nə oldu? Yanınızda kimləri gördünüz həmişə? Kim sizə ruh verdi? Hansı fikirdən, hansı ideyadan yapışdınız? Belə deyim. Keçənlərdə bir bizim şəhid balalarımızla görüşəndə mənə belə bir sual verdilər ki, siz ruhdan düşmürsünüz. Mən də onlara belə bir cavab verdim. İndi nə qədər doğrudur bilmirəm, amma bu ruh məndən düşmədikcə, mən bu ruhdan düşmərəm. Gözəl cavabdır. Stimul insan özü ilə mübarizə aparmalıdır. Stimul dediyiniz 5 il sonraki Poladdır mənim üçün. Sərhədlərimi zorlamağı sevirəm. Altından nə çıxacaq, mənim üçün çox maraqlıdır. 5 il sonra Polad harada olacaq? Bunu yerimdə oturaraq gözləyə bilmərəm ki. Yerimdə oturaraq heç nə əldə edə bilmərəm ki. Tamam, ayaqlar yoxdur. Amma bu sondur mu? Bu yekundur mu? Bitti mi bundan hər şey? Bu şəkildə də davam eləmək olar, bu şəkildə də müvəffəqiyyətə çatmaq olar. Bu şəkildə də insanlara hər hansı bir motivasiya vermək olar. Və özümüzlə mübarizə aparmalıyıq. Qarşımızda kimsə yox. Kimisə özümüzə stimul götürərək yox. Bu mənim şəxsi fikrimdir. Özümüz özümüzlə mübarizə aparmalıyıq ki, biz 5 il sonra mən kim olacam? Necə biri olacam? Amma bu da qurtarmamalıdır. 5 ildən sonra çatdığın nöqtədə, indi 5 il böyük bir vaxtdır, yaşayarıq inşallah görərik. Amma 5 ildən sonra da qabağına qoymalısan məqsəd, 5 il sonraki ilə. Məqsədiniz nədir, Polad? Onu deməyə çalışıram. Mənim məqsədim. Adını ifadə eləməyəcəm, bir müəllimim var idi mənim, ali hərbi məktəbdə təhsil alarkən. Deyirdi ki, məqsədimizi həmişə gizli saxlayın. Əgər siz məqsədinizi ifadə edirsinizsə, o artıq sizin deyil, qarşınızdakının məqsədidir. Hədəflər. Hədəflər, bəli. Gün ərzində hədəflər qoymalısınız öz-özə. Xırda da olsa hədəflər qoymalısınız. Səhər yuxudan durandan axşama qədər özünüz üçün xırda hədəflər qoymalısınız ki, mən bunları eləyəcəm. Günün sonunda görəcəksiniz ki, böyük bir iş görmüşsünüz, böyük bir hədəf, hədəfə çatmışsınız. Toplusu, böyük bir hədəf toplusu, bəli. Bəli, əgər siz xırda işləri düzgün eləyə bilməyəcəksinizsə, böyükləri də düzgün eləyə bilməzsiniz heç vaxt. Onun görə hədəflərinizi böyük və kiçik olaraq ayırmayın. Sizin hədəfiniz olsun, sizin yolunuz olsun, öz yolunuz olsun. Ona doğru qarşınıza bir hədəf yol çizin, onu hədəf qoyun özünüzə və planlayın, o şəkildə hərəkət edin. Mənim ailəm bilir,
ki, mən xəstəxanadan çıxandan sonra dostlarımızla oturmuşdum, mən onlara demişdim ki, mən bir il sonra artıq onu icra eləmişəm deyənə deyirəm. Bir il sonra mən müharibə başlayan vaxtında mən idman elədiyim şəkildə, yenidən idman elədiyim şəkildə videonu çəkib paylaşacağım. Və mən bunu elədim. Çalışmaq, ağrı hamı bəli, ağrılarla şikayətlənir. Doğrudur, ağrı insanı incidir. Amma gözəl bir söz də var. Öldürməyən ağrı gücləndirir. Bu ağrı məni öldürməz. Ağrı kəsicilərlə də yox. Özümüz, öz bədənimizin gücünə ona qalib gəlib, ona səbr eləyib, daha güclü ola bilərik. Millət olaraq necə olduq? 30 il səbr elədik bu ağrıya. 30 il dözdük. 30 il çalışdıq və başda Ali Başkomandan olmaqla Azərbaycan xalqı öz istədiyinə çatdı. Eyni şeydir. Polad bəy, mənə elə gəlir ki, sizin müharibəyə qatılaraq bu qəhrəmanlıq göstərməyiniz, əlbəttə ki, bu vətənpərvərlik öz yerində vətəninin dolayısıyla anasının ən doğma, ən müqəddəs saydığı bir dəyərin müdafiəsinə qalxmaq, bu bizim yəni azərbaycanlıların, xüsusilə bəyəfəndilərin bir əsas qayəsi. Amma digər tərəfdə ata qisası deyilən çox müqəddəs bir məsələ var. Bu torpaq uğrunda canını itirən bir valideyn nümunəsi var göz önündə. Onun tamamına, yekununa gətirə bilmədiyi, çatdıra bilmədiyi bir məsələni obrazlı desək, ataların yarımçıq qoyduqları, taleyin gedişatından yarımçıq qoyduqları işi övladlar davam etməlidir. Mən indi məsələyə tamam başqa bir sferadan yaxınlaşacağım. Buyurun. Siz qisas dediniz. Qisas eyni zamanda kin deməkdir. Kin isə çox ağrılı bir hissdir və əziyyətli bir hissdir. Onu daima qidalandırmalısın. Mən onun yerinə deyərdim ki, millətə sevgini, öz millətimizə, öz xalqımıza sevgini biz qidalandıraq. Nəyi eləyiriksə, torpaqlar bizimdir, xalq bizimdir, millət bizimdir. Biz onu xalqımız üçün, millətimiz üçün eləyirik və onları sevdiyimiz üçün eləyirik. Mənim qarşımda bugün erməni idi, sabahsı üçün başqası ola bilər. Bugün ermənidir, sabah başqası ola bilər. Mən sabah ona nifrət eləyərək deyil, mən Azərbaycanı sevdiyim üçün eləyirdim onu. Yəni, sizi idarə eləyən o his kin deyil, millətimə sevgidir. Çox gözəl bir formalaşdırma oldu. Əslində, bütün bundan sonraki söhbətimizi də məsələ bu istiqamətdə aparacağım, Polad bəy. Bilirsiniz, bəlkə də kini idarə eləsəydi, siz bugün bu cür işıqlı və bu cür insansevər, həyatsevər davranmazdınız. Bəlkə də gözünüzdəki o parıltı məhz sevgidən danışmazdı, kindən, ködürətdən danışardı ki, bundan sonra həyatı o şəkildə davam eləmək çox çətin olardı. Həmin o bayaqdan bəri ürəyimizdə olan hissləri davam elətdirmək üçün, daha bir neçə həyat dərsi almaq üçün davam edirik söhbətimizə qazimiz Polad Rzayevlə bərabər. Polad bəy, bir daha salamlayıram mən, böyük məmnuniyyətlə sizi. Atanızın da məhz Azərbaycan, vətən yolunda şəhid olmasından danışdıq. Ruhu şad olsun bizim vətən sağ olsun. Böyük Azərbaycanlımızın. Tofiq Oğuzun illər öncə şəhadətə ucaldığı bir nöqtəyə gedib çıxmaq var idi qismətinizdə, o yerləri görmək var idi qismətinizdə. İstəyərdim o anı bizlə paylaşasınız. Məqsəd o idi. O anı üçün məqsəd o idi. Yəqin ki, bunu da heç kimə deməmişdiniz. Bugün artıq danışa bilirik bu haqda. Ya, icra olundandan sonra bu şansım hələ artıq yaralanmışdım. Yaralanda hamı bilirdi ki, mən Şuşaya getmək idi, döyüşərək Şuşaya getmək idi məqsədim. Amma digər qardaşlarımıza nəsib oldu, nə gözəl. Allah hər birinin canını sağ eləsin. Şuşaya getdiyi bizi sağ olsun, orada gözəl qarşıladılar. Şuşanı gəzdik və Şuşadakı rəhbərlikdən xahiş elədim ki, mənim atamın son döyüşdüyü yeri görmək istəyirəm. Tarsixi deyilən bir yer idi ora. İcazə aldıq,
sağ olsunlar bizden bir detaya oraya gitti tarihine hansı binada döyüştüğünü çünkü benim atam orada öz yoldaşlarıyla 8 nəfərlən mühasirədəydi. Mühasirədən çıxanda biri şəhid oldu. Atam orada qaldı, 6-sı qayıda bilmişdi. Atam 6-sını çıxarda bilmişdi mühasirədən. Onların danışdıqlarından orada baş verən situasiyaların hamısını yəni oradan bilirəm. Bu haqda kitab da var, kitab da yazılıb. O kitabı oxuduqca bütün onların bir-birinə monologlar şəklində danışılıb və oradan ondan artıq harda, hansı hərəkət, hansı fəaliyyət baş verib, ona görə mən onu əzbərə bilirdim. Və tarsixini, hətta oradakılar da maraqlı qaldı ki, tarsixində nə harda yerləşirdi, onu da bilirdim. Hətta bu qədər. O qədər incəliyə qədər, çünki yəni, bilirdim ki, mən bir gün ora gedəcəm. Virtual gəzmişdiniz, yəni xəyalən gəzmişdiniz onları. Bir gün ora gedəcəm və bunu mən yaxşı bilməliyəm. Çünki ora artıq bizim üçün mənim vəzifəmdir. Bir oğul olaraq mənim vəzifəmdir bu. Binanın içində gəzdiyimizdə mən əslində rəhmətli Poladov Qax rayonunun polisi olub. O da orada atamla bir yerdə döyüşüb. Oradakı uşaqların, yoldaşların, yəni döyüşçülərin hamısının adını bir taxtaya cızıb ora qoymuşdu ki, sabah növbəti gələnlər onları tapa bilsin, bilsin burada kimlər döyüşür. Mən ora çatdığımda artıq ora yenə də Azərbaycan postuydu. Yenə də bizim döyüşçülər orada müdafiə olunurdu, orada müşahidə aparırdı. Orada artıq mazğallardan baxaraq mən döyüşü orada necə getdiyini ifadə elədim, canlandırdım və aşağı düşdüyümüzdə təsadüfən baxırdım, orada kung kimi bir yer vardı, maşınların remont elədiyi yer ki, atam birinci dəfə onun içinə girib, oradan binaya getmişdi. Təsadüfən gözüm ağ nivaya sataşdı və mən bilirdim ki, ora bir dənə niva girib. Və mən atamın sürücüsü ilə, sürücüsü Şahin şəhid oldu, o nivanın içində şəhid oldu. Çünki onlar mühasirəni yararaq girdilər ora. Nivanı təsadüfən gördüm və yaxınlaşdım. Yaxınlaşdıqca üstündəki güllə dəliklərindən və Nivanın ora tarsixinə girərkən çox sürətlə gəlib, oradakı hovuza dəyib dayanıb. Və qabağının əyilməsindən, belə deyək də, ramanın əyilməsindən. Çərçivənin əyilməsindən. Artıq başa düşündüm ki, həmin Nivadır və bir də onu təyid etmək üçün rayonumuzdan gedən, Oğuz rayonundan göndərilən Nivaydı o. Bir daha təyid etmək üçün əlaqə saxladım, deyirlər hələ oldu. Məncə mən vəzifəmi yenə yetirdim. Və o Nivanı oradan götürdüm, sağ olsun yenə Şuşadakı bizim rəhbərliyimiz. Apardım Oğuz rayonunun şəhidlər xiyabanına qoydum. Bu mənim vəzifəmdir. Bir oğul olaraq. Xoşbəxt övladsınız, mənə elə gəlir. Əlbəttə, ata ilə bərabər bu qələbə gününü qeyd eləsəydiniz, xoşbəxtliyin həddi-hüdudu olmazdı bizim üçün də. Amma ruhu şad olsun. Bugünkü mövqeyinizdə, bugünkü bulunduğunuz vəziyyətdə yəqin ki, xoşbəxtliyin bir təzahürü budur. Olmaya da bilərdi. Təbii ki. Xoşbəxtlik nisbi bir, yəni ani bir hisslərdir. Tamam, elə doğrudur, bəli. Bir an yaşayırsan və keçirsən. Uzun sürə bilməz ki, uzun sürsə adamın ürəyə batır. Və atamın yanında olmasın, mən həyata başqa cür yanaşıram. Ölüm haqdır, bundan kimsə qaça bilməz. Bu həyatda Allah hər kəsə şərəfli ölüm versin. Yaşamaq nisbi bir şeydir. Bu həyatda hər cürə yaşaya bilərsən, gedəndən sonra səni necə xatırlayacaqlar. Bu da önəmli olan.
Hamımız gedəcək, kim qalacaq bu dünyada? Məsələ odur. Allah şərəfli ölüm versin. Şükür mənim atam hər zaman adı ilə mənim yanımda olub. Ən gözəli də budur. Siz də onun yolunu getdiniz. Siz də onun... Çalışdım. Çalışdınız, bəli. Amma nail də oldunuz. Şükürlər olsun Allah. Heç bir övladı utandırmasın. Valideynlərinin qarşısında başı aşağı etməsin. Bu, amin, həqiqətən çox, çox ali bir misiyada hər övladın üzərində var valideyn haqqı. Əgər nəsə ödəyə biliriksə, yalnız şükür etmək qalır bizə. Bundan sonraki həyat planlarınızı, əgər düzdür, planları bölüşmək olmaz deyirsiniz, məqsədləri bölüşmək olmaz, amma həyatda etmək istədikləriniz, ürəyinizdən keçənlər, bugün o qələbə günlərini, o qələbə anlarını eşidərkən ürəyinizdən keçənlər, bugün üzərinə əlavə olunanlar, artıq bir ilin tamamında geri dönüb baş verənlərə baxınca, bir də olsaydı, bir də gedərdim deyirsiniz məncə. Təbii ki. Yəni, bu bizim vəzifəmizdir. Biz, mən həmişə deyirdilər ki, siz harada işləyirsiniz, mən demirdim işləyirəm. Mən deyirdim, mənsubuyam. Çünki biz savaşçılarıq, biz işçi deyilik. Bizim mənsubiyyətimiz o da o. Biz özümüzə bu vətəni qorumağı, özümüzə vəzifə seçdik, həyat tərzi seçdik. Hətta həyat tərzi, vəzifə deyildir, bəlkə daha çox həyat tərzi, bəli. Həyat tərzi seçdik. Həyatımızı bunun üzərinə qurduq. Bir də olsa, bir də gedərik. Bugün olsa, bugün yenə də gedərik. Yenə dedirəm, hamımız öləcəkdir. Nə gözə şəhid olarıq. Ay, hər səhər oyananda əgər oyanmağa çətinlik çəkib, niyə dururam, bir belə qeyri-əminlik, bir nagümanlıq yaranarsa, bu verilişin YouTube linkində təkrarən mütləq baxın. Əminəm ki, o anda belə siz yerinizdən qalxaraq həyata daha inamla, daha sevgi ilə baxmağa davam edəcəksiniz. Polad bəy, azad olunmuş torpaqlarda gəzmə imkanınız oldu mu? Bir ziyarət etmə imkanınız oldu mu? Haralara gəzdiniz? Şuşaya getdim, qaydanda artıq Hadrutda getdim, Hadrutdan Şuşaya getdim, qaydanda Füzuli Cəbrail yolu ilə gəlmişəm. Zəfər yolu ilə qayıtmışsınız? Yox, Zəfər yolu. Füzuli artıq orada yol, təmir işləri getdiyinə görə biz Cəbrail istiqamətindən qayıtdıq. O qədər söhbət eləmək olar ki sizdən, o qədər suallar vermək olar ki, bu dəqiqə beynimdən keçən və çalışıram, formalaşdırım həmin sualları ki, həm keçdiyiniz yoldan biraz danışa bilək, həm bugün adlarını çəkmək istədiyiniz, sizinlə bərabər döyüşən şəhid olanlardan da istəyirəm mütləq danışaq, onların da ailələrinə buradan səslənək, onların da ruhu şad olsun deyəm. Dünənlərim masa yoldaşım. Onun iliydi. Biz bir yerdə xidmət eləmişik. Masa yoldaşı deyəndə? İş yoldaşı. İş yoldaşı. Yəni, uzun müddət. Bir var, hamımız Qüstənatı Qövələr mənsubuyuq. Bir də var, biz masa yoldaşıyıq. Eyni bölmədə xidmət eləyik. İşlərimiz səhər saat 8-dən iş qutarana qədər bir yerdəyik. Dərdimiz bir, deyib gülürük. Fəaliyyətlərdə bir yerdəyik, bir-birimizdən dərdlərimizi bölüşürük. Müsubov Veysəl, dünən onun il dönümüydü. Bir il bundan qabaq şəhid oldu, dünənki gün. Və Bədalov Vali, o da dünən şəhid oldu. Onlar mənim yanımda şəhid oldu. Bədalov Ali qucağında şəhid oldu. Həyat. Amma qisasını aldıq. Aldıq. Özdə yetərəcə aldıq. Şəhid olan anında nəsə deməyə macal tapdı mı, yoxsa? Şəhidlik elə bir zirvədir ki, əgər həmin an gəlirsə, çox rahat gedirlər. Çox rahat gedirlər. Yəni, heç
indi belə deyim, onu ətraflı olaraq açıb danışıb analarının ürəyini dağlamaq istəmirəm. Amma ən azından o masa yoldaşı dediyiniz Veysel. Veysel qardaşımızın, şəhidimizin xüsusilə sizin bayaq o dediyiniz sözü indiyə qədər beynimdə fırlanır. Səhər saat 8-dən iş bitənə qədər dedi bir yerdəydik. Çox simvolik səsləndi. Həqiqətən bu həyatdakı missiyası bitənə qədər bir yerdə olduz. İndi qalır onun xatirəsində yaşatmaq və onların hər birinin nümunəsini aşılamaq. Sizdən bəlkə də ən böyük gözləntisi cəmiyyətin budur ki, bundan sizdən sonra gələn bir nəsli böyütmək, onları da eyni ruhda tərbiyə etmək, onlara da bu mənəvi gücü aşılamaq həyatda. Hansı şəkildə davam etsin insan, hansı yolu tutsun, harada özünə güc mənbəyi tapsın, yoxsa siz demiş, insan elə özü üçün güc mənbəyi olmalıdır. Bəli. Aşılamaq və yeni bir nəsil yetişdirmək lazımdır. Məncə bu prosesi Azərbaycan dövləti hal-hazırda çox müvəffəqiyyətli şəkildə inkişaf elətdirir və davam elətdirir. Çünki mən bir neçə məktəbdə oldum, bu iş məktəbdən başlayır. Birinci sinifdən başlayır. Daha dərinə geçsək, baxçadan və evdən başlayır. Bəli, doğru. Və mən məktəblərdə bunu gördüm ki, hər sinifdə hər sinifdə bir şəhidin xatirəsi var. Həmin rayon üzrə. Və onun haqqında məlumatlar var. Keçdiyi döyüş yolu var. Bunun özü artıq təbliğatdır. Və bəzən siz bizim uşaqlığımız fərqli keçib. Mən böyümüşəm kənd yerində. Biz bütün günü çöldə, həyətdə, dağda, dərədə. Uşaqlığımızda olan nə oyunlar varsa oynayırdıq və bu oyunların çoxu da planlanmışdı və qurulmuşdu döyüş üzərinə. Dava oynayırdı, loru dilinə desək. Yəni, döyüş üzərinə qurulmuşdu. Artıq biz uşaq yaxşında formalaşırdıq. Və keçənlərdə qəşək bir söz eşitdim. Deyir, oğlan uşağı tərbiyəni küçədən alır. Çünki o küçədə öyrənir həyata. Bərkiyir. O küçədə öyrənir hər şeyi. O küçədə öyrənir ana nədir, bacı nədir. Çünki böyüklər ona göstərir. Bəli, küçədə söyüş söyməyi öyrənir. Amma eyni küçədə də öyrənir ki, anaya, bacıya, böyüyə söyüş söyülməz. Kişi psixoloji olaraq güclü olmalıdır. Fizikini yetişdirmək mümkündür. Fiziki olaraq siz onu ağır işlərə salırsınız, məşqlərə salırsınız və s. və ilaxı. Bu əzələdir, yetişir. Psixoloji olaraqsa o qeyri mümkündür. O uşaqlıqdan onu o şəkildə böyütmək lazımdır. Sərbəst bıraxmaq lazımdır ki, onun içindəki İkinci mən deyiləm bir məfhum var psixologiyada. O ortaya çıxsın, reallığı ortaya çıxsın. Bu gələcəkdə kim ola bilər? Və onu o istiqamətə valideynlər yönləndirə bilsin. Sizin kimi oğlu böyüdən valideynlər, həm bizim şəhidimiz, həm ananız, ailəniz, çox təşəkkür edirik biz onlara. Nə yaxşı ki, belə nümunələr var. Mənə elə gəlir və çox inanmaq istəyirəm ki, bu dəqiqə bizim söhbətimizi dinləyən valideynlər, yaxşı olardı ki, evladları ilə bərabər əyləşsinlər, baxsınlar bizim verilişimizə və Polad bəyin danışdıqlarına. Çünki heç bir dərslikdə yazılmayan əslində fikirlər idi. Hər qəhrəmanımızın həyatı həqiqətən ayrıca bir mövzudur, ayrıca bir kitabdır. Təəssüf ki, hələ dərsliklərdə yoxdur. Amma öyrəniləsi, örnək alası insanlardır bizim qəhrəmanlarımız, istər güclü insan konseksindən yanaşsaq, istər qəhrəmanlıq tərəfdən yanaşsaq, müasir tariximizin bir canlı nümunəsi tərəfdən yanaşsaq. Nə yaxşı ki, varsınız, Polad bəy, çox sağ olun gəldiyiniz üçün. Nə yaxşı ki, xalqımız var. Təşəkkür edirəm. Siz sağ olun. Minnətdaram, biz bugün çox qürurlu danışdıq. Bugün verilişimizi tamamilə başqa hisslərlə bitirirəm.
belə qəhrəmanlarımızla söhbət eləyərkən, belə azərbaycanlılarımızla söhbət eləyərkən, onlardan aldığım o güc, enerjini çox çalışıram kamera vasitəsilə. Sizə ötürüm, əziz tamaşaçılarımız. Bəli, biz buyuq, budur bizim bugünkü simamız, budur qalib Azərbaycanın bugünkü siması, bugünkü görüntüsü. Qələbə dediyimiz, zəfər dediyimiz, hünər dediyimiz o anlamların bir insani təcəssümü ilə söhbət eləyirdik. Polad Rzaev idi. Deyirlər, gəminin adını necə qoyarsansa, o gəmi o şəkildə də üzər. Polad, mübariz, qalib, övladlarımıza qoyduğumuz bu adlar onların həm də gələcək taleyini sanki təyin eləyir. Polad kimi bir oğulla danışdıq. Qələbəmiz möhkəm olsun, sönməz olsun, sınmaz olsun və İgidlərimiz də getdiyi yoldan heç zaman dönməsinlər. Allah bizim ölkəmizi, millətimizi, xalqımızı qorusun. Bu arzuyla mən istəyərdim Tural Əsədova bağlanaq. Əziz, dəyərli həmkarım Tural. Biz bitirdik, qürurlu bitirdik. Sizdən də eyni notlarda bir musiqi istəyəcəyik. Görüşmək ümidi ilə söz sizdədir. Bəli, Leyla, təşəkkür edirəm. Çox sağ ol bu ötürdüyünə görə sözü mənə. Əslində mənə də yox, Cəmşid Naxçıvanski adına hərbi liseyin səhnəsində olan qonaqlarımıza böyük məmuniyyətlə növbəti qonağımızı təqdim eləmək istəyirəm. O, özü baş leytinantdır və vətənpərvər ruhda mahnılar ifa eləyir. Onun mahnılarını, demək olar ki, hamımız əzbər bilirik. Nərmin Kərimbəyev adı. Gəlin, alqışlayaq Nərmini. Çox sağ olun, çox təşəkkür edirəm. Nə ifa eləyəcəksiniz, cənab baş leytinant? Qələbənin yolları mahnısını ifa edirəm. Qələbənin yolları, məsələ biz də bu 44 gün ərzində vaxtı gəldi verilişi çərçivəsində qələbəyə aparan yolla gedirik, anbağın xatırlayırıq necə oldu və bugün hal-hazırda biz bayram apavası ilə qeyd edirik bu günləri. Odur ki, sizin sözünüz varsa mahnıdan başqa, böyük məmuniyyətlə sizi dinləyərdik biz. Sadəcə burada olmaqla çox qürurluyam, çox şadam ki, sizinləyim. Qələbən yolları gəlsin. Dinləyək və bu alqışlar da mən sizin üçündür. Smash!